Herkes selam Miram. Bugün biz sizinle 16 iyun 2021 yıl tarihinde buraxılışlar riyaziyyat fənn üzrə düşmüş test tapşırıqlarına nəzər salacağıq. İlk sualımız əkub 60-80 bölək əbob 60-80-i hesablamaqdır. Gəlin əvvəlcə tək-tək bunları hesablayaq. 60 və 80-in əkubunu hesablamaq üçün biz hər ikisini vuruqlara ayırırdıq. Düzdür? 15'dan 3, 5, 5, 1. Ve aynı zamanda 80'i de vuruqlara ayıraq. 2'ye 40, 2'ye 20. Bu da 2'ye 10. Yine 2 dəfə 5, 5, 1. Əkubu tapanda ne inirdik? Birinin özünü götürürdük bir ədədin. Ve diğer ədəddən bu ədəddə olmayan vuruqları seçirdik. Hasilini tapırdıq. İndi baxın 2 bunda da var, 2 bunda da var. Eyni olanları gəlimiz yumurlayaq əvvəlcə. Bunlar var. 5 də hər ikisində var. Baxın, olmayanı 2-2-dir, düzdür, yəni 4-dür. 60-ın özünü götürürəm, bir də buradakı 4-ü götürürəm. Əkubu tapanda 60-ı vuracağım 4-ə, düzdür mü? Bu eləyəcək 240. İndi gəlin əbubun tapaq. Əbubun tapanda da hər ikisində olan ortaq vuruqları götürürük. Bunda 2-2-5, baxın görürsünüz 2-2-5 hər ikisində ortaqdır. Ona görə götürəcəm 2 vuraq, 2 vuraq, 5. Bu da eləyəcək 20. Deməli, əbobları 20-dir, əkobları 240. 240-ı da 20-yə böləndə 12. Cavab oldu birinci sualda 12. İkinci suala keçək. İkinci sualda bizə deyir ki, düz bucaqlı bərabər yanı 3 bucağın düz bucaq təpəsindən hipotenuza çəkilmiş hündürlüyü 6 kök 2-dir. Bu da hündürlükdür. 6 kök 2-dir və bizdən bu 3 bucağın sayısını tapmamızı istəyir. Biz belə bir şey bilirik ki, düz bucaqlı 3 bucaqda düz bucaq təpəsindən hipotenuzun çəkilmiş hündürlük hipotenuzun yarısına bərabərdir. Yəni, bura 6 kök 2-dirsə, ümumilikdə bizim hipotenuzumuz 6 kök 2 vurulsun 2, yəni 12 kök 2-dir. İndi biz bu katetləri tapmalıyıq ki, bu üç bucağın sayısını tapaq. Çünki biz bilirik ki, düz bucaqlı üç bucağın sayısı katetlərin hasilinin yarısına bərabərdir. Əgər bizim hipotenuzumuz 12 kök 2 isə, katetlərimiz neçə olacaq? Baxın, əgər bura 90 dərəcədirsə və tərəflərin də ikisi bir-birinə bərabərdir, hər ikisi A-dır, çünki bərabər yanı üç bucaqdır. Onda bu bucaqlar 45 dərəcə olmalıdır. Nəyə görə? Çünki üç bucağın bütün daxili bucaqların cəmi 180-dir. Əgər bura 90-dırsa, 180-dən 90 çıxsaq 90, deməli bu bucaqların cəmi də 90 verməlidir. 90 da 2-yə böləndə 45 eləyir. Deməli hər iki tərəf, baxın bu bucaqların hər ikisi 45-dir. Aha, deməli biz 45-45-93 bucağını əldə elədik. Biz 45-45-93 bucağında demişdik ki, 45 dərəcəli bucağı qarşısındakı katetin kök 3 misli, kök 2 misli 90 dərəcəli bucağı qarşısındakı hipotenuzdur. Yəni belə deyək də, hipotenuz 45 dərəcəli bucağı qarşısındakı katetin kök 2 mislinə bərabər olur. Aha, əgər bu 12 kök 2-dirsə, deməli katetimiz nə olacaq sizcə? 12 kök 2-ni kök 2-yə bölməliyik. Bu da bizə verəcək 12. Yəni elə bil, bizim üç bucağımız bu formada olurdu. Baxın, 45, 45, 90. Həmişə buralar A olarsa, o hipotenuzumuz o A kök 2 olurdu. Yəni katetlərin uzunluğundan kök 2 dəfə çox olurdu. Hipotenuzumuz A kök 2. Ona görə biz burada kök 2-yə böldük ki, katetlər tapaq. Demək, katetlərin hər ikisi 12-dir. Dedik ki, düz bucaqlı üç bucağın sayısı katetlərin hasili vuraq 2, bölək 2-dir. Yəni katetlərin hasilinin yarısı. Bu da 144-dür. 144 2-yə böləndə cavab eləyəcək 72. Demək, sahəni aldıq 72. İkinci sualda cavab oldu 72. Üçüncü sual ən sadə suallardan biridir. Bizim tək eləməli olduğumuz bu kəsirləri toplamaq üçün onların məxrəclərini bərabərləşdirməkdir. Bir kəsirin məxrəci 8, diğerinin məxrəci isə 6-dırsa, biz bunların əkubunu tapıb daha rahat şəkildə məxrəclərini bərabərləşdirə bilərik. 8 ilə 6-nın əkubu 24-dür. Ona görə də hər ikisinin məxrəcini 24-də gətirək. Deməli, bir qalsın bunun tam ədəd kimi. 8-i 3-ə vuracağım 24-də gətirmək üçün. Onda surəti də 3-ə vurmalıyam. 3-ü də 3-ə vuranda 9 eləyəcək. Üstə gələk 2 tam. 6-ını 4-ə vuracağım 24-də gətirmək üçün. Onda 5-i də 4-ə vurmalıyam. Eləyəcək 20. Aha, bərabərdir. 1-dən 2-ni tam ədədləri toplayıram 3.
Yuxarıda da 9 ile 20 toplayıram, 29. Aşağıda da 24. 3 tam, 24 de 29. Görürüm ki, bu düzgün olmayan kəsirdir. Bunu düzgün kəsir formasına çevirirəm. 29'un içinde bir dənə tam 24 var, bir də 5 var. Ona göre 4 tam, 3'ün üzerine bir dənə tam geldim. 24'də 5 alınır. Cevabımız oldu 4 tam 24'də 5. Dördüncü sual oxşarlıq məsələsidir. Bizə 2-3 bıçaq verib. Verib deyəndə şərtdə verilənə görə mən onların şəkillərini çəkdim. Və AB tərəfinə 20, AC tərəfinə 25 birinci üç bucaqda. İkinci üç bucaqda da A1, C1 tərəfinə 15 verib. Uyğun olaraq A1, B1 tərəfini tapmağımızı istəyir. Oxşarlığa görə uyğun tərəflərin nisbəti bərabər olmalıdır. Yəni 20-nin x-a nisbəti bizə verməlidir 25-in 15-ə nisbətinə. Yazıram 20 bölək x bərabərdir 25 bölək 15. Əvvəlcə elə bu tərəfə hər iki ədədi 5-ə ixtisar eləyək. Burada qalacaq 5, burada qalacaq 3. İndi də burada tənasüb kimi həll eləyək. 5x-a vuracağım 5x, 20-ni də 3-ə vuracağım 60. 5x-i 60-a bərabər eləyəcəm, x-də çıxacaq 12. Deməli, ikinci üç bucaqda A1, B1 tərəfinin uzunluğu 12-yə bərabər imiş. 5-ci sualda sadə bir tənlikdir və bizdən dəyişəni tapmamızı istəyir. Gəlin əvvəlcə vurub açıq bu hissəni. Mənfi 3-ü 2,1x-a vuranda mənfi 6,3x edir. Mənfi 3-ü mənfi 1-ə vuranda da 3 edir. Yəni üstə gələ 3 yazacağım. Niyə çıx yazmadım? Çünki bu da mənfidir, bu da mənfidir. Hasilləri müsbət verir. Üstə gələ 4,8 bərabərdir. Bu tərəf elə olduğu formada 6,7x, üstə gələ 9,4. İndi dəyişən olan vuruqları bir tərəfə keçirməliyəm. Mənfi 6,3x. Əmsal dəyişəndir bu. İndi mən bu 6,7x-i bunun yanına gətirəcəm. Çıxaq. Çıx yazacağım, çünki burada müsbət isə bura keçəndə mənfi olacaq. 6,7x bərabərdir. 3-ün üstünə 4,8 gəldi, 7,8. Müsbət 7,8 bura keçəndə mənfi 7,8 eləyəcək. Mənfi 7,8 üstə gələk 9,4. Mənfi 6,3x-dan 6,7x-ı çıxanda eləyəcək mənfi 13x bərabərdir. Görək burada neçə alınır? 1,6. Yazırıq 1,6. İndi buradan x-ı tapanda da 1,6 bölək mənfi 13. Və yaxud da mənfini şöyle çıxardıram. 1,6 bölək 13 şəklində yaza bilərik. Hər tərəfini 10-a da 5-ə də vurub saxlaya bilərik. Birdən belə cavab olmasa, onda mənfi 16 bölək 130 da yaza bilərik. Sonra bunu indi 2-yə bölək gəlin. Mənfi 8 bölək 65. Mənfi 65-də 8 bu formada da yaza bilərik. Hamısı üstə bir-birinə bərabər kəsirlərdir. 6-cı sualda bizə funksiya verib və bizdən bu funksiyanın ən kiçik qiymətini tapmamızı istəyir. Biz də öyrənmişdik ki, funksiyanın ən kiçik qiymətini tapmaq üçün necə edirdik? N bərabərdir 4AC çıxaq B kvadrat bölək 4A düsturu ilə həll edirdik. Və yaxud da bunun başqa yolu da var, hansı ki, mən həmişə bu yoldan istifadə edirəm. Əvvəlcə M-i tapırıq, yəni bu ən kiçik qiyməti X-in hansı qiymətində alır bu funksiya? N bərabərdir mənfi B bölək 2A. Bu mənə daha asan gəlir, ona görə bu üsulun həll etmək istəyirəm. Mənfi B, B-miz burada nədir? Mənfi 4-dür. İndi mənfi varsa qabağında bir dənə, bu mənfi bu mənfini müsbətləşdirəcək. Nəticədə alınacaq 4. Aşağıda da 2A deyir. A-mız 2-dir. 2-ni də A-ya vuranda, yəni 2-yə vuranda eləyəcək 4. Deməli 4-ün 4-ə nisbəti 1-dir. Aha, biz M-i tapdıq 1. Onda əgər funksiya ən kiçik qiymətini X-in 1 qiymətində alırsa, mən X-in yerinə 1 qoysam, həmin bu N-i tapmış olaram. 1-i qoydum yerinə, 1-in kvadratı 1, 2-yə vurdum 2, 2-dən çıxdım, 1-i 4-ə vuranda 4, 2-dən 4-ə çıxanda mənfi 2, üzərinə də 6 gələndə 4. Deməli, N alındı 4. Gəlin, istəyirsinizsə əmin olmaq üçün bir də bu düsturla həll edək, baxaq, görə yenə də 4 alınırmı? 4AC çıxaq B kvadrat. Baxın, A-mız 2-dir, C-miz 6-dır. 2-ni 6-ya vurduq 12, 4-ə vurduq 48. Çıxaq, B-miz nə qədərdir? B-miz də mənfi 4-dür. Kvadratı olacaq 16. Çıxıram 16-nı. Bölək 4A. A-mız nədir? 2-dir. 4-ü 2-yə vurdum 8. 48-dən 16 çıxanda qalır 32. 32-ni 8-ə böləndə eləyir 4.
Düzdür, bu yolla da həll eləmək olar. Görürsünüz ki, cavab eyni alınır. Amma niyəsə bu yol mənim daha çox xoşuma gəlir və həmişə bu yolla həll edirəm. Cavab hər iki həllə də 4 alındı. 7-ci suala baxaq. Sualda deyir ki, oturacaqları 3 və 7 olan trapesiyanın ortaq həddini tapın. Bu elə deyə bilərəm ki, ən asan suallardan biridir. Əgər bizə oturacaqlarını veribsə, onda ortaq həddi tapanda nə edirdik? L bərabərdir. Ortaq hədd göründüyü kimi oturacaqların cəminin yarısıdır. L bərabərdir. 3 üstə gəl 7 bölək 2. 3 üstə 7 gələndə 10-dur. 10 da 2-yə böləndə eləyəcək 5. Deməli, ortaq həddimiz 5-dir. 7-ci sualda deyir ki, 3 bucağın 2 daxili bucağının cəmi 149 olarsa, 3-cü daxili bucağını tapın. Dərəcə ölçüsünü tapın. Biz bilirik ki, 3 bucağın daxili bucaqlarının cəmi 180 dərəcədir. Onda əgər 2 daxili bucağın cəmi 149 dərəcədirsə, digərini tapmaq üçün, qalmanı tapmaq üçün 180-dən bu ikisinin cəmini çıxa bilərəm. 180-dən 149-u çıxanda da verəcək 31 dərəcə. Deməli, 3-cü daxili bucağımız da 31 dərəcəymiş. Hal-hazırda izahını verdiyim sual 7 yox 8-ci idi. 7-ci sual buydu. Səhvən buna da 7 yazdım. Bu 8-dir. 8-ci sual. Aha. İndi isə 9-cu sualın izahına verim. Deməli, çıxaq 9 böyükdür 12. Bizdə deyir ki, bu bərabərsizliyin ən kiçik qiymətini tapın. Bu da sadə sualdır. Baxın, x burada dəyişəndir. X-i tapmaq üçün nə edirdik? X bu tərəfdə qalsın. Böyükdür. 9-u keçirdirəm sağ tərəfə. Burada mənfi 9-dursa bu tərəfi keçirəndə müsbət olacaq. 9 üstə gələk 12. X böyükdür. 9 üstünə 12 gələndə 21-dən. 21-dən böyük ən kiçik tam ədəd 22-dir. Deməli, x minimum 22-yə bərabərdir. 10-cu suala baxaq. Sualda deyir ki, turist 2 günə 250 km yol gedib. Əgər birinci gün 170 km yol gedibsə, ikinci gün nə qədər yol gedib? Elə bu da elə hesablama məsələsidir. 250-dən 170-i çıxa bilərik. Birinci gün gedib, deməli, 170 km. Biz indi y-i tapmalıyıq. Nəzərə alsaq ki, x ilə y-in cəmi də 250 km-dir. Onda biz buradan y-i tapanda nə edirik? 250-dən x-i çıxarıq. Yəni elə 170-i çıxarıq. Bu da bizə verəcək 80 km. Deməli, birinci gün 170, ikinci gün 80 km yol gedib. Ümumilikdə 250 km. 11-ci suala baxaq. Burada bizə belə nisbətləri verib ki, hər üçünün nisbəti 3-ü verir və bizdən bu ifadənin qiymətini hesablamamızı istəyir. Əgər A-nın və ya nisbəti bizə 3-ü verirsə, biz yaza bilərik ki, ayrıca A bölək B bərabərdir 3 və A-nı 3 B-yə bərabər eləyə bilərik, düzdür. Çünki təsəvvür edin ki, bu 3 bölək 1-dir. Onda tənasüblə A-nı 1-ə vuranda, 3-ü B-yə vuranda bu bərabər eləməlidir. Eyni zamanda bu tərəfdən yazıram, S-nin dəyə nisbəti dəyər 3-ü verirsə, 3 böl 1 yazım. Yenə də 1-in S-yi hasili, 3-ün dəyi hasilidir. Yəni, deyə bilərəm ki, S bərabərdir 3-də. Düzdür. Aha, aha. İndi son olaraq Y və F-i yazaq. Eyni zamanda Y bölək F də bizə 3-ü verirsə, buradan yaza bilərəm ki, Y bərabərdir 3 bölə 1-dir bu. Y bərabərdir 3F, düzdür. İndi gəlin, hər birini yerinə qoyaq. Məsələn, A-nı yerinə 3B qoyacaq. 3B, vuraq S. S-nin yerinə də buradan 3D qoymuşam, görsünüz. Yəni, yazacağım, A-nın yerinə 3B, S-nin yerinə 3D. Üstə gələk. A-nın yerinə yenə də 3B. Görə, Y-yə nə almışam? 3F almışam. Y-nin yerinə də 3F yazıram. 3F. Üstə gələk. Bu hissəni indi belə ayıraq, qatışmasın bunlar bir-birinə. Buradan üstə gələk, S-nin yerinə yazmışdıq 3D və Y-nin yerinə də 3F. 3D vuraq 3F. Üstə gələk, 3D vuraq 3F. Bu indi yaxşı görünmədi, gəlin aşağıdan təzədən yazıram. 3B vuraq 3D, üstə gələk, 3B vuraq 3F, üstə gələk, 3D vuraq 3F. Böləyək, indi gəlin aşağıya baxaq. B-ni heç bir şeyin almamışıq. B olduğu kimi qalacaq. B vuraq. D. D-ni də almamışıq. D-də olduğu kimi qalacaq. Üstə gələk. B, F. Bunlar hər ikisi də olduğu kimi qalsın. Ümumiyyətlə, aşağı olduğu kimi qalsın. Və D, F. Düzdür. Bərabərdir. İndi yuxarını sadələşdirəm. 3-3 çovranı 9 eləyir. Deməli, 9BD. Üstə gələk. 9BF. Üstə gələk. 9DF.
Aşağıda isə BD üstə gələk BF üstə gələk DF. Aha, bu da bərabərdir. İndi mən yuxarıdakından 9-u mötərizə xərcini çıxardıram. BD üstə gələk BF üstə gələk DF qalır. A bölək BD üstə gələk BF üstə gələk DF. Baxın, görürsünüz BD üstə gələk BF üstə gələk DF. Burada da o. Vuruqlar eynidir. Bunları ixtisar eləyirəm. Yerdə qalır 9. Demək, yuxarıdakı aşağıdakından 9 dəfə böyükmüş. Cavab qaldı 9. 12-ci sualda bizə belə bir ifadə verir və bizdən bu ifadənin qiymətini tapmamızı istəyir. Əvvəlcə gəlimizə verilən ifadədən tənasüblə bunu həll edək. Baxın, bu 5/1-dir, belə düşünün. İndi bayaq dediyim tənasüb kimi, baxın, A plus B-nin 1-i hasili bərabər olmalıdır 5-in A-yı hasilinə. Yəni, A üstə gələk B bərabərdir 5A. A, demək ki, B qalsın burada, A-ya dəyinək. B qalsın burada, bərabərdir, A-nı keçirdirəm bu tərəfə. A burada müsbətdirsə, bura keçəndə mənfi olacaq. Yəni, B bərabərdir, mənfi A, üstə gələk burada da 5A var idi. B bərabərdir, mənfi A ilə 5A-nın cəmi də 4A-nı verir. Deməli, B 4A-ya bərabərdir. Hə, onda mən burada B-nin yerinə 4A yaza bilərəm. Gəlin yazaq. A kvadratı çıxaq, B-nin yerinə 4A yazacağım. 4A'nın kvadratı 16A kvadrat deməkdir. Bölək. A'nın yerinə yenə 4A. Yox, A olduğu kimi qalacaq. A'nın kvadratı bərabərdir. A kvadratından 16A kvadratını çıxanda mənfi 15A kvadratı qalır. Bunu da A kvadratla böləndə cavab alınır mənfi 15. Deməli, 12-ci sualda cavab oldu mənfi 15. 13-cü suala baxaq. Bu sualda bizə 2 toxunan çevrə və ona çəkilmiş 2 toxunan verilib. ABM bucağının dərəcə ölçüsünü bizə 70 verib. Baxın, bu ABM bucağı daxilə çəkilmiş bucaq hesab olunur. Və bu daxilə çəkilmiş bucaq hansı bucağın qarşısındadırsa, onu hansını təyin edirsə, onun yarısıdır. Yəni, bunun qarşısında, məsələn, burada deyirəm bir dənə K. Fikir versiniz, bura baxır. Ağzı bu tərəfədir. Deməli, mən deyə bilərəm ki, həmin bu 70 dərəcənin 2 qatı olacaq bu qövsün dərəcə ölçüsü. BKM qövsünün dərəcə ölçüsü. Yazacağım, BKM bərabərdir 70-in 2 qatı. Yəni, 200, daha doğrusu 140. Və həmin bu qövsün dərəcə ölçüsü ilə buradakı bucağın cəmi isə mənə verməlidir 180. Belə bir qayda var. Onda mən həmin alfanı tapmaq üçün 180-dən bu aldığım 140-ı çıxa bilərəm. Cavab alınacaq 40 dərəcə. Deməli, MAB bucağının dərəcə ölçüsü 40 imiş. 14-cü sualda bizə A və B çoxluqlarının elementlərinin sayını verib və bizdən A birləşmə B çoxluğunun elementlərinin ən böyük sayını tapmamızı istəyir. Yəni, ən çox neçə ola bilər bu çoxluğun elementlərinin sayı? Baxın, bizim belə bir düsturumuz var idi. N A birləşmə B bərabərdir. N A üstə gələk N B çıxaq N A kəsişmə B. İndi baxın. Ən yaxşı halda bizim o birləşməmizdə, çoxluqların birləşməsində heç bir element olmaya bilər, düzdür. Bu hal mümkündür. Yəni, baxın, bu bizim NA-dır. Daha doğrusu, A çoxluğudur. NA deyil, A çoxluğudur. Bu da, bir dənə də bununla əlavə bir kəsişim çoxluq çəkirəm. Bu isə B çoxluğudur, düzdür. Və bu çoxluqların kəsişməsi var. Tutaq ki, burada 9 dənə. Bununla bunda ümumilikdə 9 element var. Burada da 7, ümumilikdə 7 element var. Kəsişməmizdə element yoxdursa, demək təkcə A-da olanlar 9-dur, təkcə B-da olanlar 7-dir. Ortada heç bir şey yoxdur. Bu halda mənim A birləşmə B çoxluğumun elementlərinin sayı ən çox olur. Tutaq ki, burada bir dənə olsa, bir dənə olsa, tutaq ki, deyirəm. Onda 9-un üstünə 7 gələcəm 16. 16-dan kəsişmədə bir dənə var. Axı, biri çıxacam 15 eləyəcək. Azaldı. Amma sıfırdan olsa, yəni ümumiyyətlə olmasa, yəni bunlara ortaq, bu çoxluqlarda ortaq olan bir element yoxdur da, belə düşünün. Onda 9-un üstünə 7 gələcəm, 16, işte 0-ı çıxacam, heç nə yoxdur. Elə eləyəcək 16. Deməli, N, A birləşmə B çoxluğun elementlərinin sayı nədir? Elə 16-dır. Ən çox ola bilər, 16. 9-un üstünə 7 gəlirik, 16. Kəsişmədə heç bir şey olmadan. 15-ci sualda bizdən bu ifadənin qiymətini tapmamızı istəyir. Əvvəlcə, gəlin kökün altından nə çıxır? Ona hesablayaq. 625, 25-in kvadratıdır. Deməli, kök altında 625 bizə 25-i verəcək. Yəni, 1 bölə 25
üstə gələk. %10-un kvadratıdır. Deməli, kök altında %, bizə 10-u verəcək. Yuxarıda da 1. İndi məxrəcləri bərabərləşdirmək lazımdır bu kəsirləri tapmaq üçün. Deməli, hər ikisini 100-ə gətirən məxrəcini. Bunu 4-ə vurmalıyam. Onda surətdə 4-ə vuranda 4 üstə gələk. Bunu 10-a vurmalıyam 100-ə gətirmək üçün. Onda surətdə də 10-a vuracam. Eləyəcək 10. Deməli, məxrəc eynidirsə, məxrəc olduğu kimi qalır. Məxrəclər eynidirsə, onda surətləri toplayacağım. 4 ilə 10 toplayanda da 14. Bunu 10-luq kəsirə çevirsəm, 0,14 yaza bilərəm. Deməli, 15-ci sualda cavab oldu. 0,14. 16-cı sualda ədəd oxunda götürülmüş iki nöqtə arasındakı məsafəni tapmamızı istəyir. Biri mənfi 2-dir, digər isə mənfi 7,2-dir nöqtələrin. İndi biz bilirik ki, sağda olandan solda olanı çıxırıq. Mənfi 2-dən çıxacaq mənfi 7,2-ni. Onda mənfi 2, 2 dənə mənfidirsə üstünə gələcəm. Üstə gəlir 7,2, bu da verəcək 5,2. Cavab oldu 5,2. 17-ci sualda cəmi 141, fərqi 31 olan ədədləri tapmamızı istəyir. Bunun üçün tənliyi qurmaq lazımdır və sistem tənliyi qurmaq lazımdır. Mən sistem tənliyi qurdum. Baxın, burada yuxarıda üstə gəlir y-dir, burada çıxaq y-dir. Mən bunları toplasam, y-lər ixtisar gedəcək, daha doğrusu islah olunacaq və x ilə x-in cəmi bizə 2x verəcək. Bu bərabər olacaq bu ikisinin cəminə. 141 ilə 31 toplayanda 172 verir. 2x 172-yə bərabərdirsə, x da 86 olacaq. Deməli, x-imiz 86-dır, y-imiz də yerinə qoyub tapıram. Baxın, 141-dən 86-ını çıxacağım y-i tapmaq üçün. 141 çıxal 86 bizə verəcək 55. Deməli, x-imiz 86, y-imiz 55. 18-ci sualda deyir ki, malın qiymətini əvvəl 50% azaltdılar, sonra isə yenidən 50% qaldırdılar. Onda malın qiyməti neçə faiz dəyişdi? Baxın, tutaq ki, malımız 100 manat idi. 100 manatlıq maldır. Mən bunu 50% azaldıram. 100-ün 50%-i elə 100 götürdüm ki, rahat olsun. 100-dən 50%-i bizə elə 50-ni verəcək. Azaltdımsa, 100-dən 50-ni çıxmalıyam. Bu mənə verəcək 50. İndi mən təzədən bu aldığım qiyməti 50-ni 50% çoxaldacağım. 50-nin 50%-ini tapacağım. Mənə verəcək 25 və 50-nin üzərinə 25 gəlməliyim. Axı, 50% çoxaldıram, üstünə gələndə də eləyəcək 75. Deməli, malım əvvəl 100 idi, 100 manat idi malımın qiyməti. Mən onu 50% azaldıb, sonra yenidən 50% qaldıranda qiyməti oldu 75. Neçə faiz azaldı? Mən əvvəlki qiymətdən sonraki qiyməti çıxıb, əvvəlki qiymətə bölərək onu da 100%-ə vurmalıyam. 100-lər ixtisar gedir, 100-dən 75 çıxanda 25 qalır. Deməli, 25% azalıb bizim paltarımızın, malımızın qiyməti. Belə suallarda həmişə çalışan yerinə 100 qoyun, çünki daha rahat olur da fikir veririz. Belə, 18-də oldu cavab 25. 19-cu sualda da yenə bir hesablama əməli qarşımıza qoyublar. Burada hesablamaq üçün ixtisarlar apara bilərik. 56 ilə 14-ü ixtisar aparsaq, burada qalacaq 4 və mənfi 15 ilə mənfi 30 ixtisar aparsaq, aşağıda qalacaq 2. Aldığımız bu 4 ilə 2-ni də ixtisar aparaq. 4 ilə 2, 4-ü 2-yə böləndə 2 alınır. Deməli, cavabımız olacaq 2. 20-ci sualda bizə deyir ki, AB parçası 6 bərabər hissəyə bölünüb və bizdən AC bölək BD nisbətini istəyir. Gəlin, baxaq. Əgər 6 bərabər hissəyə bölünübsə, onda mən hər birinə x deyə bilərəm. Burada x deyək, burada, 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 burada və burada. İndi baxaq görək AC nə qədərdir. Görürsünüz, aynən C arasında cəmi 1 dənə x var. Deməli, AC bərabər olacaq x-a. Bəs görək DB və yaxud da BD nəyə bərabər olacaq? Aralarında 1, 2, 3, 4 dənə x var. Deməli, BD də 4 x-dir. Onda AC-nin BD-yə nisbəti x bölək 4 x-dir. X-lar ixtisar gedir, yerdə qalır 4-də 1. 21-ci sualda bizə paralipipedin xətt ölçülərinin 2, 5, 6 olduğunu verir və bizdən bu paralipipedin həcmini istəyir. Paralipipedin həcmini hesablamaq üçün və bərabərdir avraq, bəvraq, set üstündən istifadə olunur. Deməli, bu 3 ölçünün hasilini tapacaq. 2-ni 5-ə vuranda 10, 6-ya da vuranda 60. Cavab oldu 60. 22-ci sualda bizə verilib ki, bu parabola
Ordinat oxuna 0,6, apsis oxuna isə 3,0 nöqtəsində kəsir və bizdən P plus Q cəmini istəyir. Deməli, ordinat oxuna 0,6 nöqtəsində kəsirsə, biz bu tənikdə x-in yerinə, elə bir birinci x-dir, digər y, burada da həmçinin x, y düzdür. İndi burada x-in yerinə 0, y-in yerinə 6 qoyaq. 6 bərabərdir. X-in yerinə 0 qoydum. 0-ın kvadratı 0-dır. Üstə gələk. 0-ı vurdum P-yə. Elədi 0. Üstə gələk Q. Deməli, 0-ın üstə 0 gələndə 0 eləyir. 0-dan Q-nü toplayanda da Q qalır. Deməli, bu elə Q-yə bərabərdir. Aha. 6 bərabərdir Q. Q-nü tapdım ki, 6-dır. İndi bu tərəfdən də eyni zamanda X-in yerinə 3 qoyacağım. Y-in yerinə 0 qoyacağım bu dəfə. Yazacağım. Baxın bu formada. Burada yazıram elə bil. 0 bərabərdir. Y-in yerinə 0 qoydum. X-in yerinə 3 qoyuram. 3-ün kvadratı 9. Üstə gələk. P-ni. Elə P-ni tapmalıyam. Yazacağım. 3 vuraq. X-imiz 3 idi axı. 3 vuraq P. Üstə gələk. Q-nü də tapmışdım 6. Üstə gələk 6. Aha, 9 ilə 6-nı toplayanda eləyir 15, 3P üstə gələk 15. 3P üstə gələk 15 bizə 0 verirsə, 3P mənfi 15 verir, onda P də mənfi 5 verir. P-ni mənfi 5 tapdım, Q-nü də 6 tapmışdım. Onda P plus Q cəmi nə olacaq? Burada yazmışam, bərabərdir mənfi 5 üstə gələk 6 verəcək 1. 23-cü sualda deyir ki, bərabər yanlı trapeziyanın kör bucaq təpəsindən endirilmiş hündürlüyü oturacağı 3 və 7 cm-lik hissələrə bölür. Bu halda, deyir, yəni buna əsaslanaraq, bu həmin bu trapeziyanın orta xəttini tapın. Gəlin indi hesablayaq. Orta xətti tapmaq üçün əgər oturacaqlardan birini biliriksə, 3 üstə gəliyətdə 10 eləyir böyük oturacaq. Balaca oturacaqda tapmalıyıq ki, toplayıb yarıya bölək, düzdür. Balaca oturacağı da necə tapa bilərəm? Baxın, əgər trapeziya bərabər yanlıdırsa, mən bu kör bucaq təpəsindən də çəksəm, buradan da çəksəm hündürlüyü. Həmin hündürlüyün uzunluğu da eyni olacaq. Eyni zamanda çəksəm bu böldüyü bu hissə vara, bura yenə də burada da 3 olacaq. Necə ki, burada 3 idi, burada da 3 olacaq. İndi baxın, mən buranı 3, buranı 3 bölmüşdü. Bu boyda hissənin hamısı 7 idi. İndi əgər burada 3 olsa, 7-nin, bu ümumi 7-nin, 7 elə bil, ümumi buradır. 7 deyil. Ümumi bu 7-nin 3-ü buradırsa, bura nə qalacaq? 4 qalacaq. Deməli, baxın, bu hissə. Bu hissə oldu 4. İndi bu hissəyə paralel olanda bizim balaca oturacağımızdır. Deməli, elə balaca oturacağımızın uzunluğu da 4-dür. Burada 4, burada 4. Aha, balacanın oturacağı uzunluğu oldu 4. Aşağı daha nə qədərdir? Baxın, 7 burada, 3 burada. Ümumilikdə nə qədərdir? 10-dur. Deməli, orta xətti tapanda, tamam, bu bir orta xətti, elə işarəliyim. El bərabərdir. 4-ün üzərinə 10 gələcəm. 2-yə böləcəm. Bu da eləyəcək. 14 bölə 2, 7. Və 24-cü sualda bizə belə bir ifadə verib və hesablamamızı istəyir. İfadə qüvvətlərlə bağlıdır. Baxın, x kubunun qüvvətində 4 varsa, mən bu x-in qüvvətində 3 vuraq 4 şəklində yaza bilərəm. Yəni, bərabərdir x üstündə 3 vuraq 4 yaza bilərəm. Vuraq, bunun da üzərində 7 var idi, x üzərində 7. Bölək, aşağıda da x üzərində 15. Bərabərdir. İndi 3-ü 4-ə vuranda 12 elədiyinə görə x üstündə 12 qalır burada. Vuraq x üstündə 7. Aşağıda da x üstündə 15. Əgər əsaslar bərabərdirsə, yəni eynidirsə, biz qüvvətləri toplaya bilərik. X qalsın, 12 ilə 7-ni toplayacağım, eləyəcək 19. Aşağıda da yenə də x əsasımızdır, qüvvətimizdə də 15. Bərabərdir. Vurmada mən əsasları eyni olanda qüvvətləri topladım. Amma bölmədə əsasları eyni olanda mən qüvvətləri çıxıram. Əsas olduğu kimi qalır, 19-dan 15-i çıxıram. Bərabərdir, 19-dan 15 çıxanda 4 qalır, deməli alınacaq x üzərində 4, x üstü 4. Cavab oldu x üstü 4. Beləliklə, bu buraxılışan sınaqların, daha doğrusu testlərində suallarını yekunlaşdırdıq. Əgər videonu bəyəndinizsə, kanala abunə olmağı və like atmağı unutmayın. Sağ olun, gələn videolarda görüşərik.